8 ildir fəaliyyət göstərən Aztürk-Alman şirkəti mənzillərin təmiri və dizayn edilməsində öz peşəkarlığı ilə seçilir. Çünki şirkətdə işə kompleks yanaşılır və sifarişə geniş komanda tərəfindən nəzarət edilir. Təmir zamanı İtaliya, İspaniya, Türkiyə və Almanya kimi ölkələrin brend materiallarından istifadə edildiyindən görülən işin keyfiyyəti də göz önündə olur. İstər interyer, istərsə də eksteryer dizaynında yenilikləri ilə seçilən və hər zaman müştərini razı salmaq bacaran şirkət artıq daha sərfəli şərtlər təklif edir. Bildiyiniz kimi, Aztürk-Alman İnşaat Şirkəti uzun müddətdir ki, evlərin, bağların, villaların və ofislərinizin eksteryer və interyer dizaynlarını, təmir və tikinti işlərini həyata keçirir. Şirkətimizdə etdiyiniz təmirlərin özəlliyi ondan ibarətdir ki, bütün təmir boyu şirkətiniz əvvəlcədən nəzərdə tutmuş dizayn üzə gedir və bu təmirlər dizaynerin birbaşa nəzarəti altında həyata keçirilir. Şirkətə müraciət etməyin daha bir üstünlüyü bundan ibarətdir ki, siz əvvəlcədən evinizin son halının şəkillərini görə bilirsiniz. Çünki peşəkar dizaynerlər bir neçə gün ərzində evin elektron versiyada son halını hazırlayıb sizə təqdim edir. Şirkət həmçinin bağ evlərinin, həyatyanı sahələrin layihələndirməsini də peşəkarlıqla həyata keçirir. Görülən bütün işlərə təmir və materiallar daxil olmaqla rəsmi zəmanət verilir. Bundan əlavə Aztürk-Alman şirkəti təmir etdiyi mənzillərdə dizayna uyğun olaraq qapılar, döşəmə və hətta mebellər də hazırlayır.